bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Ben hemşe fahr etmişim. Bugün de fahr edirəm. Ben Azerbaycanlıyam. 1918-ci ilin bu günündə Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cumhuriyyəti yarandı. Bu respublika Azərbaycanlıların tarixi yaddaşında Azərbaycan dövlətçiliyinin ilk təcrübəsi kimi iz qoydu. Məmmədəmir Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cumhuriyyəti Türk və İslam dünyasında ilk parlamentli respublika və ilk demokratik, hüquqi və dünyəvi dövlət nümunəsidir. Müstəqil Azərbaycan Cumhuriyyəti qısa ömründə böyük nailiyyətlər və qalibiyyət əldə etdi. İlk dəfə qadınlara seçim hüququ tanıyan və qadın-kişi bərabərliyini təmin edən cümhuriyyət, o cümlədən milli ordu, milli pul, demokratlaşma, milli bank, azad seçkilər, beynəlxalq əlaqələr və beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycan istiqlalının rəsmiyyətə tanınması, Azərbaycanın bütövlüyünü təmin etmək, iqtisadi islahatlar və s. müstəqil Azərbaycan cümhuriyyəti təmin edib. Azərbaycan Demokratik Respublikası gərgin və mürəkkəb ictimai siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərə bildi. Təəssüflər olsun ki, müstəqil Azərbaycan Cumhuriyyəti 2 yaşına dolmadan bolşeviklərin hücumuna məruz qalıb, müvəqqət olaraq devrildi. Sovetlər Birliyi Azərbaycanı məcburi surətdə öz tərkibinə daxil etdi. Bolşeviklər tərəfindən devrilməsinə baxmayaraq, istiqlal ideyası yenilmədi və 1991-ci il Sovet İmperiyasının dağılması ilə Azərbaycan yenidən öz müstəqilliyini elan etdi. Bugün Azərbaycan Respublikası, Azərbaycan Xalq Cumhuriyyətinin sədaqətli və layiqli varisi kimi 1918-1920-ci illərdə əsası qoyulan demokratiya, demokratik dövlət quruculuğu prosesini sürətlə həyata keçirir və inkişaf etdirir. Tarixə qızıl hərflərlə yazılan bir dövr. Bugün də biz o dövləti, o bayrağı qoruyub saxlamağı bacarmış və bu bayrağın yüksək zirvələrdən dalğalanmasına təmin etmişik. Zirvəyə irəliləməkdə isə davam edirik. Təbii ki, zirvələr fəth etməklə. Həqiqi bir cənnətdir hər bir gözəl bucağın. Ən sevimli beşiydi biz ana qucağın. Sönməyən bir məbəddir şeir, sənət ocağın. Səndən alır ilhamın hər bir Quran. Yaradan, əsirgəməz övladın səndən can. Azərbaycan. Bu görülən işlər bizim dövlət müstəqilliyimizi daha da möhkəmləndirəcək. Azərbaycanı dünyada daha da güclü ölkəyə çevirəcək. Bizim bölgədəki mövqeyimizi möhkəmləndirəcəkdir. Mən əminəm ki və şübhə etmirəm ki, yaxın zamanlarda Azərbaycan daha da qüdrətli dövlətə çevriləcəkdir. Biz qarşıda duran bütün vəzifələri həll edəcəyik. Azərbaycan xalqının xoşbəxt gələcəyini təmin edəcəyik.